Əziz və dəyərli qardaşlarım. Allah Subhanahu taala sizə bərəkət versin. Allah Subhanahu taala bizləri və sizləri dinin üzərində sabit etsin. Allah Subhanahu taala həm sənalar olsun. Allaha şükürlər olsun ki Allah Subhanahu taala bizi bu məclislərə müvəffəq eləyir. Bu yalnız Allahın müvəffəqiyyəti sayəsində. Allah Subhanahu talanın müvaffaqiyyəti, bizə olan rəhməti və bizə olan nemətidir. Və nə qədər əlbəttə biz bu məclislərin qədрін bilsək, Allah Subhanahu talanın bizim müvaffaq etdiyi bu elm məclislərinin insanlar üçün olan faydasını, onların sabit qalmaları üçün olan faydasını bilsək, bir o qədər də Ənə yəni, bu nemətə şükür eləyirik. Və nə qədər şükür olunarsa, o qədər də nemət insanda qalar. Və əksisi də nədir? Nə qədər nemətə şükür olunmazsa, nemətə küfr olunarsa, bu nemət əldən çıxa bilər. Allah qorusun. Və sonra müsəlman kimsə, mömin kimsə Allah Subhanahu talanın ona verdiyi bu dəyərli həyatdan layiqincə dəyərlənməlidir. Allah Subhanahu talanın ona verdiyi bu ömürdən layiqincə istifadə etməlidir. Layiqincə dəyərlənməlidir və Allah Talanın razı qaldığı işlərlə məşğul olmalıdır. və insan dərk etməlidir ki, Allah Subhanahu talanın bu verdiyi həyat, bu Allah Subhanahu talanın verdiyi ömür müvəqqətidir və insan buna görə hesaba çəkiləcək. Və çalışmalıdır ki, vaxtını dəyərli şeylərlə doldurmağa. Və Allah Subhanahu tala İnsana bu həyatı möhlət dairənə verib ki, burada insan Allah təlalının razı qaldığı əməlləri yaşasın, razı qaldığı əməlləri etsin və Allahın qəzəbinə gələn, qəzəbinə düşər olan əməllərdən uzaq olsun. Və Allah təlalanın haram etdiyi şeylərdən uzaq olsun. Və həqiqətən vaxt insanın həyatında böyük rolu var. Çünki insanın bütün həyatı bunun üzərindədir. Vaxt üzərindədir. İnsanın həqiqi həyatı onun Allah'a qulluq olduğu vaxtıdır. Qulluq itaat etdiyi, ibadət etdiyi vaxtıdır. Digər vaxtlar isə insanın həyatından sayılmır. Digər vaxtlar isə ki, o vaxt insanın həyatında ibadətdə deyil, ibadətdə keçmir. O vaxt Həqiqi həyat sayılmır. Həqiqi həyat nədir? İnsanın Allah'a ibadətdə, itaatdə keçirdiyi vaxtdır. Bəzən görsən ki, insan vaxtın dəyərini bilmir. Və nə qədər bunun qiymətli olduğunu bilmir və ona görə vaxtını da Allahın razı qaldığı əməllərlə doldura bilmir. İnsan bir şeyin qiymətli olduğunu bilmirsə, onu həyatında yaşada da bilməz. Nə qədər insan əməlin və yaxdakı bir şeyin dəyərli, qiymətli olduğunu bilərsə, o qədər də onu həyatında yaşadır. Və vaxt Allah subhanahu təala Qurani-Kərimdə dəfələrlə vaxta, zamana and içir. Wadduha və, və leyli izə səca və al-asr və digər ayələrdə Allah Subhanahu taala gecə vaxtına, duha vaxtına, əsər vaxtına, vəl-fəcr həmçinin səhər, süb çağı vaxtına and içir. Bunlar hamısı bu vaxtın dəyərli olmasına görədir. Allah qatında hörmətli olmasına və bu vaxtın şərəfli olmasına görədir. Rəlla Subhanahu taala and içirsə, deməli O şeyin Allah qatında, Allah dərgahında hörməti və şərəfi var. Və insan da həris olmalıdır. Mömin həris olmalıdır ki, vaxtını Allahın razı qaldığı şeylərlə keçirsin. Və Allah Tala Quran-Kərimdə buyurur ki: İnna sa'ata atiyatan li tujza kullu nefsin bima tesə. Allah təala buyur buyurur ki: "Həqiqətən qiyamət saatı mütləq gələcək. Mütləq gələcək ki, hətta hər bir kəs, hər bir insan törətdiklərinin onlara, yəni göstərilməsi üçün etdikləri əməllərin əvəzinin onlara verilməsi üçün əkədu xfi hədirə Allah təala" li tujza kullu nafsin bima tas'a deyir ki az qala mən onu özümdən belə gizlədirəm ki hətta insanların törətdikləri əməllərin cəzası onlara verilsin deyə və insan nə qədər mömin nə qədər vaxtını Allah'a itaatdə Allahın razı qaldığı əməllərdə Allahın sevib razı qaldığı işlərdə keçirərsə bir o qədər də axirət günü bununla xoşbəxt olan kimsələrdən olar. Peyğəmbər sallallahu aleyhi ve sellem İbn Abbas radiyallahu anhu-dan gələn Səhih Buxarıda keçən hədisdə buyurur ki: "Ni'matan magbun fihima kəsīr minan-nās." İki nə'mət var ki bu iki nə'mət insanlar bunun qadrını bilmirlər ə sıhhat və fərağ, sağlamlıq və boş vaxt. Sağlamlıq və boş vaxt. Həqiqətən bunlar hər ikisi mömin üçün dəyərli şeylərdir. Nə üçün? Allahın razılığını qazanmaq üçün. Yəni baxın, əgər boş vaxt varsa, deməli vaxtını artıq itaatdə doldurmalısan. Boş əslində möminin boş vaxtı olmur sadəcə dünya işlərindən boş vaxt. Əgər bu boş vaxt varsa da, bunu itaatlə doldurmalısan. Həmçinin də ki sağlamlıq, bəzən insan sağlam olmur. Ona görə itaatləri lazımı qədər yerinə yetirə bilmir. Amma sağlamlıq özü də səni vaxtını itaatdə keçirməyə, itaatla doldurmağa yardım edir. Və İbn Məsuud radiyallahu anhu Peyğəmbər sallallahu əleyhi və səlləm in alim sahabelərindən idi. Və o deyərdi ki: "Mə nədimtu alə şeyin, nədəm alə yəumin gərəbət şəmsuhu, naqəs fihi əcəli və ləm yəzdət fihi əməli." İbn Məsuud deyir ki: Allah ondan və digər sahabelərdən razı olsun. Mən günəşi batdığı Günə təəssüfləndiyim, peşman olduğum kimi başqa heç nəyə peşman olmadım. Günəşi batdığı günə. O günki onun günəşi batır. O günə peşman olduğun kimi olduğum kimi başqa heç nəyə peşman olmadım. Və səbəbini deyir. O günkü deyir, onun günəşi batır və günəş batır və mənim əcəlim yaxınlaşır. Və mən o gündə Heç bir əməlimi artırmamışam. Yəni hər batan günəş nədir? Sənə əcəlin yaxınlaşdığını xəbər verir. Və əgər o gündə günəş batır, əcəlin azalır və əməl də artırmamısansa, bu həqiqi peşmançılıqdır. Və İbn Məhsud da buna peşman olardı. Buna təəssüflənirdi ki, gün batır Əcəl yaxınlaşır və əməl də yoxdur. Həqiqətən də Allah qorusun insan nəfsini bu şeylərinə hesaba çəkməlidir. Bəlkə də gün yox, bəlkə də nə qədər günlər üzərimizə batıb ki, o günlərdə biz Allah'a yaxınlaşan əməl etməmişik. Və həmçinin sələflər də bu cür idi. Sələflər evladlarını bunun üzərinə tərbiyələndirərdilər ki, yəni bu müvəqqəti bir həyatdır, bu keçici bir dünyadır. Yahyə bin Zəkəriyyə əhlüsünnə böyük imamlardan biri idi, hələ uşaq idi. Böyüdü, imam oldu. Hələ uşaq idi, onun taytuşları onu oynamağa çağırdılar. Deyərdi ki, mə lil'abixuliqna. Biz deyirik ki, oyun əyləncə üçün yaradılmamışıq. Uşaq idi. Və uşaqlıqdan bu şeyi dərk etdirmək lazımdır. Uşaqdır, hər dəfə oyun, əyləncəyə vaxt yox, bəzən belə şeyləri də, bəzən yox. Yəni bugünkü zamanda daha da çox başa salmağa ehtiyac var. Ki bu müvəqqəti həyatdır. Əsas insanın Allah'a itaat etməsidir, Allahın razılığını qazanmasıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm Səhi Buxarda gələn hədisdə buyurur ki, səhih hədisdir bu. Deyir ki, igtanim khamsan qabla khams. Beş şey gəlmədən öncə beş şeyin qadrını bil. Beş şeydən öz payını götür. Sıhhatike qabla maradik. Xəstəliyin gəlmədən öncə sağlamlığın qadrını bil. Və firagake qabla shugulik. Səni məşğul edən şey gəlmədən öncə boş vaxtının qadrını bil. و غناك قبل فقرك و سناك كسiblik gelmeden once zenginliyin qedrini bil və hayatika qabla mautik və sənə ölüm gelmeden once hayatın qedrini bil onun deyerini bil və şebabeke qabla haramik və sənə yaşlılıq gelmeden once də cavanlığın qedrini bil Cavanlıq özü həyatdan deyilmi? Əlbəttə cavanlıq özü də həyatdandır. Sadəcə xüsusən Peyğəmbər sallallahu əleyhi və səlləm cavanlığı dedi ki, çünki bu vaxt insanın ibadətə, itaatə daha həris və daha istəklə, şövqlü olduğu bir vaxtdır. İnsan yaşlaşdıqca bəzi ibadətlər var ki, onlarda zəifləyir. Ona görə insan həyatının dəyərini, qadrını bilməlidir ənəvül yəni, peyğəmbər sallallahu əleyhi və səlləmin hədisləri və bu danışılan sözlər hamısı bizim üçün ibrət olmalıdır. Bu məclisdə yığılışdıq, elə burada qalan sözlər olmalı deyil. Bu sözlər köksümüzdə oturmalıdır. Əgər köksdə oturmursa, Allah qorusun, bu yaxşı əlamət deyil. Ona görə insan nəfsini bununla hesaba çəkməli idi. Vaxtımı nədə keçirirəm? Nəyə sərf edirəm vaxtımı?

Allah Tala buyurur ki: "Cəhənnəm əhli cəhənnəmdə fəryad qoparacaqlar. Və deyəcəklər ki: "Rəbbimiz bizi geri qaytar. Dünyadaykən etdiyimiz əməlləri deyil də yaxşı əməlləri işləyək." Bunu deyəcəklər. Allah Tala onlara cavab verir: "Biz sizə düşünən kimsənin düşünə biləcəyi bir ömrü vermədikmi?" Düşünən kimsənin düşünə biləcəyi qədər ömür vermədikmi sizə? Və həmçinin sizə sizi xəbərdar edən peyğəmbər gəlmişdi. Və zalımların Allah Tala buyurur ki, ayənin sonunda əzabı dadın, zalımların da heç bir yardımçısı olmasın. Baxın, Allah Tala ömür verib. Düşünən kimsi üçün deyir. Düşünən kimsənin düşünə biləcəyi qədər Ona görə insan düşünməlidir ki, bu ömrünü nə üzərində keçirməlisən? Bu ömrünü necə başa vurmalısan, necə yaşamalısan? Bunu insan dərk etməlidir. Əl-Sünnə böyük imamlarından Buhari, Müslim, Tirmizi, Abu Davud, Nesəi, İbn Məcə və digər hansı hədis toplularını açsaz, Orda bu imamın hədisləri var. Deməli, sünnənin çoxsunu bizə rivayet edən alimlərdəndir. Musa ibn İsmail ət-Təbûzi Zəki İmam Buxarın şeyxlərindən olub. O deyir ki, deyir ki, "Əgər sizə desəm ki, mən Hammad ibn Sələm'i daqiqan gördüm və ona inandım." Deyir ki, əgər mən sizə desəm ki, "Məhəmməd ibn Sələm" Əhməd ibn Sələmə həmin imamdır. Dədim. Mən sizə desəm ki, Əhməd ibn Sələməni gülən heç vaxt görmədim. Bilin ki, mən doğru deyirəm. Bilin ki, mən sizə bunu doğru deyirəm. Deyir ki, kəənə məşhulan. O deməkdir ki, olduqca məşğul idi. İmmə yəhəddisu, au yəqra'u, au yusəlli, au yüsəbbəh. Qəsmən nəhāra alə zəlik. O dietik gününü buna bölmüşdür. Ya hədis danışırdı, ya Quran oxuyurdu, ya Allahı zikredirdi, yalnız bunun üzərində idi. Yalnız bunun üzərində idi. Sual verim. Günü bunun üzərində olan kimsənin ölümü necə olar? Təsəvvür edin, bir insanın günü bunun üzərindədir. Hədis danışır, namaz qılır, Quranı oxuyur, təsbih eləyir. İnsanın ölümü necə olar? Yəni belə misal olaraq deyə bilərsiz, necə olar? İbadətdə, itaatdə olacaq. Düzdür? Və Yunus el-Muaddib İbrahim Allah deyir ki: "Mətə Hammad ibn Seleme fi salla fil məscid." Deyir ki, Hammad ibn Seleme məsciddə namaz qılarkən öldü. Məsciddə Çünki o həyatı onun üzərindədir. Ona görə də Allah Tala onun məsib elir. Çünki vaxt artıq o vaxtı nə ilə doldurmaq lazım olduğunu bilib. Çünki o vaxtın nə qədər dəyərli olduğunu bilib. Nə qədər Allah qatında şərəfli olduğunu bilib. Və ona görə də vaxtını bu şeylərlə doldurub. Və öləndə də mena aşa le şey inma taleh. Kim nəyin üzərində yaşarsa, onun üzərində ölər. Havatəla onun üzərində də, Al -al də can alır. İbadət itihad üzərində. Bəli. Baxın. Peyğəmbər sallallahu əleyhi və səlləm bu rəvət Ənəs radialan huravatidir. Ənəs radialan deyir ki, biz Peyğəmbər sallallahu əleyhi və səlləm ilə birlikdə məsciddən çıxırdıq və məscidin astanasına çatanda, qapının astanasına çatanda Bir kişi gəldi və Peyğəmbər sallallahu əleyhi və səlləmə dedi ki: "Ya Rasulullah, məta səa? Ey Allahın elçisi, qiyamət saatı nə vaxtdır?" Və Peyğəmbər sallallahu əleyhi və səlləm ona dedi ki: "Mə əədəttə li-s-səa." Dəyisən qiyamət saatı barəsində soruşursan. Qiyamət saatı üçün nə hazırlamısan? Və səhabə deyir ki, həmin kişi deyir ki: "Məndə ki qiyamət saatı üçün, yəni çoxlu namaz, çoxlu oruc, çoxlu sədaqə hazırlamamışam. Yalnız Allah və Rəsulunu sevirəm." və peyğəmbər sallallahu əleyhi və səlləm də ona deyir ki, sən sevdiyinlə bir yerdəsən. Baxın, indi hər kəs öz nəfsinə o sualı versin. Ma a'dattu li sa'ah? Qiyamət saatı üçün nə hazırlamışam? Peyğəmbər sallallahu əleyhi və səlləmin sualını hər kəs öz nəfsinə versin. Sabah qiyamət günü əgər ölüm sənə gəlsə və qiyamət günü qopsa Allah Subhanahu talamın əzabından qurtulacaq aməllərin varmı? Tərəzidə ağır gələcək aməllərin varmı ki, heç olmasa rəhməti ümid edirsən? İnsan nəfsini hesaba çeksin. Bununla götür-göy eləsin. Bununla vaxtını dəyərli keçirmək üçün öz nəfsinə hesaba çeksin. Düşünsün və bu vaxt gedir ömür gedir. İnsan vaxtını dəyərli zikr üzərində, itaat üzərində keçirməlidir. Hətta insanın sonluğu da gözəl olsun və axirəti də gözəl olsun. Və Əbu Yusif Rəhimullah, Əbu Hanifə Rəhiməlləhün böyük tələbələrindən idi. Onun məzəhbini yayan tələbələrdən idi. Deyir ki, Mətə libni ib, mətə li ibnun fəlam ahṭur jihazahu və la dəfnahu. Deyir ki, mənim övladım öldü. Onun deyir ki, nə yuyulmasına, nə kəfənlənməsinə, nə də dəfninə gedə bilmədim. Və bunu deyir ki, qohumlarıma və qonşularıma tərk elədim ki, onlar eləsinlər. Səbəb nə idi? Qorxdum ki, deyir ki, Əbu Hanifə Rəhiməllah'tan uzaq düşərəm, onun məclisindən uzaq düşərəm, hər hansısa bir şey məndən ötüb keçər. Sonra mən onun həsrətini illər boyu çəkərəm. Baxın, yəni elin məclislərinə bağlı olan kimsədir. Əbu Hanifa Rəhimullahın məclislərinə bağlı olan kimsədir, övladının dəfninə gəlmir. Bu gün məclisə çağırırsan, yəni Vaxtı olmayan adam gəlmir. Yəni məşğul, belə deyək ki, məşğul adam bir şey olmayan adam zorla gəlir və yaxud da ki çətin gəlir. Və yaxud da ki bəziləri bilmirəm, yəqin o elmə çatıblar, ehtiyac yox deyib. Amma hər kəsin mənə ehtiyacı var. Hər kəsin nəsiyyətə ehtiyacı var. Hətta bəzən elməhlinin buna ehtiyacı olur. Hətta bəzən elməhlinin buna ehtiyacı olur. Əbu Yusif Rəhiməullah Əbu Hanifa ən böyük tələbələrindən idi. Böyük imamlardan idi. İxlaslı ibadət ehli idi. Onun o da deyə bilərdi də, dəfində gedim Əbu Hanifənin elmini sora götürərəm, onda olan elmini. Və özündə də elmi var idi. Amma Əbu Hanifa Rəhimullahın məclisindən hər hansı bir şeyi itirməkdən qorxdu. və həmçinin Xəlil ibn Əhməd əl-Fərahid rəhimullah deyir ki sələflərdən bu misallardır. Onlar necə vaxtlarını qoruyardılar, necə həris olardılar. Deyir ki esqulu sa'ati alayya sa'at aklu fiha. Deyir ki mən ən ağır gələn vaxt yemək yediyim vaxtdır ən ağır gələn vaxt yemək yediyim vaxt. Yəni yemək yediyim vaxt məni zikirdən, kitab oxumaqdan, elimdən alıq qoyur. Uzaq tutur. Baxın nə qədər vaxtlarını qoruyardılar. Nə qədər vaxtlarının dəyərini, qiymətini bilərdilər. Və şeyxlərimizdən şeyh Muhammad Vazmul Danışır, nəh-kədə o məşayixlərindəndir. Deyir ki, İbn Baz Rəhiməllahın məclisində idik və İbn Baz Rəhiməllaha sual verilirdi. Bəzən deyir, sualı 3 və ya 4 dəfə təkrarladırdı şeyx. Ağzı zikirdə idi, sualı eşidə bilmirdi və yaxdakı dərk edə bilmirdi, düşünə bilmirdi. 3 və ya 4 dəfə təkrarladırdı və salihlər belə idi. Həmçinin Şeyxə Rasulullah, şeyximiz Şeyxə Rasulullah danışır ki, deyir ki, İbn Baz rahimehullahə delsə idi ki, sabah öləcəksən, onun deyir ki, artıracaq heç bir əməli olmazdı. Yəni ki, sabah səhər deyəsək sən öləsən, deyəsən tövbə eləyim, gecə namazına qalxım, sabah orucda olum, bir cüz Quran oxuyum. Amma dey ki, bu adamın düşünəcəyi heç bir şeyi yoxuydu. Çünki günü bütünlükdə ibadət üzərindədir. Günü bütünlükdə ibadət üzərindədir. Bəli. İbn Mazrahimullah Əlfiyəti İbn Məlikə əzbərləmək istəyir. İbn Məlikin ərəb dili qrammatikasında şeir formasında yazdığı kitabdır. 1000 bəitdir. Onu əzbərləmək istəyir. Və tələbələrindən birisinə deyir ki, Bunu ezbərləmək istəyirəm. Yaxın olan tələbəsidir. Tələbəsi deyir ki, şeyx, sən deyir, yəni bunu bacarmazsan da, vaxtın yoxdur sənin. Baxın, müftüdür, Saudiyanın müftisidir. Nə qədər insanların problemləri, fətvalar, yəni insanlara əlin vermək, nə qədər məsələlər. Tələbəsi deyir ki, sənin vaxtın yoxdur. Və şeyx deyir, üzüldü, kədərləndi, getdi deyir. Və bir az sonra deyir ki, biraz üstündən keçmişdir, Şeyx sevinə sevinə gəldi. Dedi, deyir, vaxt tapmışam, nə vaxt əzvəlləməyə. Dedim, yerinə vaxt. Dedi, deyir, hər dəstəməz alanda gəlib mənə 2 dənə beyt oxuyasan. Hər dəstəməz alanda mənə gəlib 2 dənə beyt oxuyasan. Və eləcə deyir ki, Şeyx 1000 beyt əzvərlədi. Yəni baxın belə idi. İnsanın həyatının ibadətdə qurulması Vaxtının ibadətdə keçməsi, itaatdə keçməsi, Allahı zikirdə keçməsi bu belədir. Bunun üzərindədir. Bununla insan yaşayır. Və Həsənəlbəs rəhiməllah deyir ki, Həsənəlbəs rəhiməllah, yəni bəzi alimlərin sözünə görə 500lərlə səhabə görüb. Və Ayşə anamız deyir ki, onu görəndə deyir bizə Allah xatırladılırdı. Yəni Allahı xatırlayırdı onu görəndə. Ayşa anamız deyir. Deyir ki, onun kəlamı, onun sözləri peyğəmbərlərin sözünə oxşuyurdu. Yəni o qədər takvalı idi, imam idi. Və Həsənə bəsrəhə rəhməllahu ki, ədraktu aqwaman kullu ahadim ashahu ala umrihi minhu ala dirhamihi. Məndil ki, elə insanlarla qarşılaşdım. Həsənə bəsrə kimdən qarşılaşıb sahabələrlə böyük təbiənlərdəndir. Mən deyirəm ki, elə insanlarla qarşılaşdım. Onların deyir ki, hamısı dinar və dirhəm toplamaqdan daha çox vaxtlarına xəsis idilər. Vaxtlarını qorumağa həris idilər. Dinar deyib dirhəm toplamaqdan daha çox vaxtlarına, həyatlarına həris idilər. Və onlar kimlər idi? sahabelər idi. Həsən el-Basri (rahimullah)ın qarşılaşdığı kimsələr Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabeləri idi. Sahabelər də bunun üzərində idilər, bu ibadət üzərində idilər. Yenə təbəinlərdən olan Əmir ibn Qays (rahimullah) məsciddən çıxarkən birisi gəlir yanına, deyir ki, biraz dayan deyir söhbət eləyək, biraz danışaq. Deyir ki, günəşi saxlaya danışaq. Günəşi saxlıya bacarırsan, saxla danışaq. Yəni vaxt gedir. Boş şeylərə vaxt yoxdur. Boş danışıqlara, boş söhbətlərə vaxt yoxdur. Abdullah ibn Mubarak rahimullah məsciddən çıxarkən dostları deyirdi ki, yəni yoldaşları, müsəlmanlar deyidilər ki, gedək oturaq bizlə. Deyirdi ki, evdə məni sahabelər, tabienlər gözləyir. Mən deyirəm ki, otura bilmərəm. Ona deyirlər ki, necə yani sahabelər, tabienlər Yəni ular artıq vəfat etmişdilər. Abdullah Mübarak rahimullah deyir ki, mən deyir ki, onların sözünü oxuyuram. Sanki deyir ki, onlarla danışıram. Onların kəlamını, onların insanlara olan tövsiyələrini, nəsihətlərini oxuyuram. Bəli, müsəlmanlar, sələfilər hədislərə, sahabelərin sözlərinə bu cür baxırdılar. Necə ki, sərəflərdən birisi deyir ki, kimin evində İmam Tirmizinin sünnəsi varsa, Sanki deyil ki, onun evində danışan peyğəmbər var. Hədislərə bucür baxırdılar sələfilər. Hədisləri eşitdikdə, hədislər oxuduqda sanki peyğəmbər sənə deyir bunu. Peyğəmbər sallallahu əleyhi və səlləm sənə tövsiyə eləyir, sənə nəsihət eləyir. Bucür baxırdılar, bucür yanaşardılar. Əşidib burdan buraxmaq yox. Hər hədisi eşidəndə ona əməl etməyə həris olardılar. Çalışardılar ki eşitdikləri hədisləri əməl eləsinlər. Çünki bu insanın əleyhinə hüccətdir. Allah təala bu eşitdiyimiz elmi, eşitdiyimiz hədisləri, məclisləri qiyamət günü bizim lehimizə hüccət eləsin. Amma insan ehtiyatlı olmalıdır. İnsan ehtiyatını götürməlidir. Və İbn Cəvz rahiməllah Kaşenk bir sözü var. İbnücəuz zərhimullah deyir ki, mən deyir ki, nə qədər insanlar gördüm, onlar deyir ki, həyatın həqiqi mənasını dərk etmirlər. Həyatın həqiqi mənasını dərk etmirlər. İbnücəuz deyir. Və deyir ki, onlar deyir ki, ruzi qazanmaq adı altında səhərdən axşama qədər vaxtlarını bazarlarda keçirirlər. vaxtlarını bazarlarda keçirirlər. Vədir ki, bazarlarda gələnə gedənə baxırlar və hətta nə qədər münker amellərə düşürlər. İbn Əcuzi Rəhiməhullah bazarda işləməyi qınaq eləmir. Bazarda işləyib vaxtını öldürməyi və harama baxmağı qınaq eləyir. Düzgün başa düşək. Və bəzilərinin də gördüm, deyir ki, Oyun oynamaqda, şahmat oynamaqda deyir ki, vaxtlarını zayil edirlər. Və bəzilərini də gördüm deyir. Boş danışıqlarda rəhbərin işlərini danışmaqda, qiymətlər qalxıb, qiymətlər azalıb bu danışıqlarda vaxtlarını zayil ediblər. Və mən deyir ki, başa düşdüm ki, bu insanları görəndən sonra. Mən deyir ki, başa düşdüm ki, insanın ömrünün şərəfini, vaxtının qədir-qiymətini bilməyi Allah Tala müvəffəq etdiyi kimsəyə verir. Allah Talanın müvəffəq etdiyi kimsə vaxtın, ömrün dəyərini, qiymətini bilir. Onun nə qədər şərəfli olduğunu bilir. Onun nə qədər şərəfli olduğunu bilir. Fuday İbn Yadırəhimullah buyurur ki, Fuday İbn Yadırəhimullah deyir ki, mən deyir ki, insanlar gördüm, onların deyir ki, Cümə-cümə arası danışdığı sözlər sayılı sözlər idi. Cümə-cümə arası danışdığı sözlər, yəni bir həftə ərzində onların danışdığı sözlər sayılı sözlər idi. Yəni demək istəyir ki, o insanları yanında bir həftə ərzində onların yanında olsan, onların səninlə danışdığı sözləri bəlkə də iki barmağın, iki əlinin barmaqları ilə sayacaq sözlər idi. Sayılı sözlər idi. Az danışardılar. Fayda faydasız şeylər danışmazdılar. Hətta deyək ki, faydalı məclis olsa belə, yenə nədir? Faydalı şeylər danışardılar. Və Muaz ibn Cəbəl rəziyallahu anhu deyir ki, eee deyir ki, cənnət ehlinin həsrətini çəkdiği şey onların dünyada vaxtlarını Allahı zikirdə keçirmədikləri saatlarıdır. Yəni qiyamət günü hər kəs peşman olacaq. Həm mömin, həm kafir. Kafirin peşmançılığı artıq məlumdur. Mömin də peşman olacaq ki, özünü qınayacaq ki, Nəyə görə dünyadakı vaxtımın çoxunu Allahı zikirdə keçirmədim. Allahı ibadətdə keçirmədim. Mömin buna da peşman olacaq. Və ona görə insan mömin kimsə vaxtının dəyərini, qiymətini bilməlidir. Və bunun Allah qatında nə qədər dəyərli olduğunu bilməlidir, bunu dərk etməlidir, bunu düşünməlidir. Və həmçinin bilməlidir ki Yəni sənə sabah fayda verən budur. Sənin vaxtındır və vaxtını ibadətdə keçirməyindir. İbadətdə, itaatdə, Allahı zikrdə keçirməyindir. İnsan bütün vaxtını ibadətdə keçirməyə həris olmalıdır. Bax, iş görürsən, yol gedirsən. Hətta vallahi ki, insanlar görmüşəm ki, insanlar hətta svetoforda dayananda, belə qırmızı işıqda dayananda belə O vaxtını kitab oxumaqla keçirirdilər. Bir dəqiqə və yaxud da ki, bir neçə saniyə vaxtlarını. İnsan hər bir vaxtını qormalıdır, hər bir saniyəsini, hər bir anını qormalıdır ki, artıq onun həyatı bunun üzərində keçsin. İnsan ümumiyyətlə salih əmələ nə qədər çalışarsa, o qədər də müvəffəq olur. O qədər də onun üzərində davamlı olur. Və bizimdəki cəmiyyətdən istədiyimiz budur, özümüzdən və cəmiyyətdən istəyən budur ki, insanın islah olması, vaxtını dəyərli keçirməsi. Bunun səy göstərmək lazımdır. Adam tanıyıram ki, qardaş tanıyıram ki, yəni bizim içimizdə olan qardaşlardanmdır. Qardaş tanıyıram ki 10 ildir duha namazını tərk eləmir. Qardaş tanıyıram ki 10 ildir yatmamışdan əvvəl Mulk və Səcdə surələrini oxumağı tərk eləmir. Qardaş tanıyıram ki 10 ildir gecə namazlarını tərk eləmir. Elhamdülillah. Elə müsəlmanlardan, möminlərdən istədiyimiz də budur. İnsanın salih əməlləri üzərində davamlı olması, hətta az olsa belə. Amma bunun üçün çalışmaq lazımdır. Səy göstərmək lazımdır. İnsan vaxtını ayırmalıdır. Əgər çalışmasa, səy göstərməsə, insana bu gələn deyil. Allah Subhanahu taala bizə bu Allah təalının verdiyi ömrü onun razı qaldığı şəkildə özünə ibadətdə, itaatdə özün özünün razı qaldığı kimi ibadətdə və itaatdə doldurmağı müvəffəq eləsin. Amin. Allah Subhanahu taala bizə Bu dünyadan itaat üzərində, ibadət üzərində, iman üzərində köçməyin müvəffəq eləsin. Allah Subhanahu taala bizlərin, valideynlərimizin, zəvçələrimizin, övladlarımızın günahlarını bağışlasın. Allah Subhanahu taala bizləri Firdaws sakinlərindən eləsin. Amin. Subhanak Allahumma wa bihamdik, əşhədu an la ilaha illa entə, əstəğfirukə və ətubu ilayk. Allahu məğfurun. Amin. Amin.